bayramımızı. Hamısını bayramın mübarək olsun. Gələn illərdə bayramımızı şad-xuramanla keçirsək. Amin. Ondan sonra nəzər edək. Çörəyimiz bol olsun, suyumuz bol olsun. Amin. Hamı bolluqla yaşasın. Nə bilim, kasıbçılıq həyatdan geçsin. Allah kömək olsun Azərbaycan millətinə. Amin. Hamımız onun içində. Barlaşsın. Allah kömək olsun. Mən də bütün xalqımın ot təşəmbəsini təbrik edirəm. Allah sizə ən birinci uzun ömür cansağlığı versin. Süfrələriniz bol olsun. Allah ruzularınızı bol eləsin. İnşallah bundan da gözəl bayramlara çıxasın. Əziz xalqım, hər birinizin bayramın təbrik edirəm. Öpürəm sizləri. Bahar xoş gəlibdir Azərbaycana. Novruz bayramınız mübarək olsun. Novruz xoş gəlibdir Azərbaycana. Novruz bayramınız mübarək olsun. Mübarək olsun, mübarək olsun. Novruz bayramı.